zaman mənim də atam var idi. Kədərdən, qüssədən qaçaq idim mən. Bir zaman mənim də atam var idi, həyatda hər kəsdən qoçaq idim mən. Varsa varımızdı, yoxsa ahımız, amallar bölünməz dünya varına. Atadır qibləmiz, qibləgahımız, sağlığında düşək ayaqlarına. Gəlin ata qəlbi qıran olmayaq, atalar həyatdan köçəndən sonra. Gəlin ata qədri bilən olmayaq, əcəl ataları alandan sonra. Əcəl ataları alandan sonra.